Yay fəslidir, havalar kifayət qədər isti keçir. Amma bəzi evlərdə, bəzi ailələrdə havalar daha da isti keçir. Çünki bir imtihan həyəcanı var idi. Kimsə bu imtihanlardan istədiyini əldə edə bildi. Bəzən isə imtihan həyəcanı bizi o qədər özümüzdən çıxarır ki, bildiyimizin də 80-70%-ini imtihanda itiririk. Amma əldə etdiyimiz nəticələrdən asılı olmayaraq, heç vaxt ruhdan düşmürük, çünki hər zaman bir yol var, hər zaman bir şans var. Belə ki, siz attestatla dünyanın aparıcı top universitetlərində təhsil ala bilərsiniz. Bunu heç vaxt unutmayın. Bu, özəl universitetdə ola bilər, dövlət universitetində ola bilər. Bu, artıq sizin arzunuzdan çıxış edərək bir qərar verəcəksiniz. Amma hələ də qərarsızsınızsa, hələ də bir fikriniz yoxdursa, bunun üçün Türkiyədə təhsil almış, artıq 10 ildən çoxdur. Elə bu istiqamətdə çox uğurlu bir karyera quran, çox uğurlu bir iş adamı Elgün Əsədov bizimlədir. Özünü təhsis etdiyi Uğur Təhsil Mərkəzi ilə Elgün bəy, sizi burada görməyimizə həddən artıq şadıq. İlk növbədə ona görə ki, Türkiyədə təhsil almışsınız və qayıtmışsınız vətənə, burada fəaliyyət göstərirsiniz. Çox sağ olun. İkinci, ona görə şadıq ki, bir sıra suallar var ki, insanlarımızı, övladlarımızı, valideynlərimizi narahat edir. Onları keçən dəfə aydınlıq gətirdiniz. İndi də təkrarən bilirəm ki, onlara gözəl məsləhətlərinizi verəcəksiniz. Üçüncü də ona görə şadıq ki, siz gözəl bir mentorsuz, gözəl bir motivasiya vermək qabiliyyətiniz var. Çox sağ olun, təşəkkür edirəm. Çünki keçən dəfə siz elə dəyərli bir fikirlər söylədiniz ki, mən əminəm ki, mütləq şəkildə o sözlər kimlərinsə həyatını sözün yaxşı mənasında dəyişəcək və bəlkə də 10 ildən sonra o insanlar deyəcəklər ki, 10 il əvvəl mən Elgün Əsədovə qulaq astım və mənim həyatımın uğurlu startına səbəb oldum. İlk öncə Uğur Mərkəzi barədə danışaq, hansı universitetlərlə əlaqələriniz var, hal-hazırda hansı universitetlərə attestatla qəbul mümkündür. Ondan sonra isə digər suallar sizi ünvanlayacağım. Çox sağ olun, bizi dəvət etdiyiniz üçün təşəkkür edirəm. Yenidən sizi görməyimiz üçün çox şad oldum mən də. Qarşılıqlı, inanın. Bizim ümumiyyətlə Uğur Akademi olaraq, Uğur Akademinin rəhbəri olaraq tələbələrimizə ən əsas önərdiyimiz odur ki, təhsilin harada və necə alındığı önəmli deyil. Əsas olaraq o təhsili almaqdır. Gözəl. Və uğurlu olaraq alıb, uğurlu nəticə əldə eləməkdir. Yəni, bir universitetdə deyək ki, dövlət və ya özəl universitet olsun, istər Türkiyə, istər Avropada, fərqi yoxdur, fərq etməz, amma əsas olaraq orada bir nəticə göstərib, yəni bir xeyir olaraq vətənə və ailəyə qarşı bir xeyir, övladın xeyir verməsidir tələbənin, yəni, belə deyim, uğurlu nəticə əldə etməsidir. Bizə əsasən tələb olunan Türkiyədə dövlət universitetləri çox tələb olunur. Məsələn, İzmir 9 Eylüldür, Eskişehir Osman Qazi Universitetidir, Zonguldak şəhərində yerləşən Bülent Ecevit Universitetidir, Sakarya Uygulamalı Bilimlər Universitetidir. Yəni, bir çox Ankaranın yaxınlığında yerləşən Çankırı şəhərində Çankırı Universitetidir. Yəni, bir çox dövlət universitetləri var. Özəllər də həmçinin Baxçışehirdir, Nişantaşıdır, Beykənddir, Kənd Üniversitesidir, İstanbul Ticaret Üniversitesidir, Fənərbahçı Üniversitesidir. Yəni, bir çox özəl universitetlərdə də indirimli tələbələr üçün təhsili sağlaya bilirik. Sadəcə bizim tələbələrdən və valideynlərdən istəyimiz budur ki, bir çox valideyn çəkinir, qorxur. Yəni, mən onu daha doğrusu çox gözəl anlayıram. Nədən çəkinirlər? Çünki belə deyək, bu sektorda bir çox insanlar, şirkət adı altında çalışan insanlar yalan danışaraq, yalan vədlər verərək insanları aldadırlar. Fərqli universitet, fərqli fakültə deyərək tamamən insanların xəyalları ilə. Başqa yeri yerləşdirirlər uşaqları. Yəni, mən buradan bildirmək istəyərəm ki, bir insanın, bir tələbənin universitet oxumağa bu tələbə üçün bir kariyeradır. Yəni, bir insanın kariyerası da onun həyatını önəmsəyir, yəni həyatını daşıyır. Onun həyatı ilə oynamaq kimi çıxır, yəni bir tələbənin kariyerası ilə oynamaq, həyatı ilə oynamaq. Kimisə həyatını, bəli, məhv eləməkdir bu. Onun üçün
biz bu şərtlər əsasında belə eləyirik ki, şirkət müqaviləmiz əsasında tələbə gedir xaricdə təhsil almağa və müqaviləmizdə də yenə belirtirik ki, bir universitet və bir fakültə yazılır. Məsəl üçün deyək ki, Eskişehir Osman Qazi Universitetində bilgisayar mühəndisliyi, yəni kompüter mühəndisliyi tələbə təhsil almaq istəyir və o müqavilədə istədiyi universitet və istədiyi fakültə qeyd olunur və istənilən hüquqi işləmlərə də malikdir bizim müqaviləmiz. Tələbə və yaxud valideyn istənilən hüquqi işləmləri görə bilər, əks təqdirdə hər hansı bir problem olarsa. Və həmən universitet fakültəyə də tələbənin qəbulunu veririk bir ay müddət ərzində. Və tələbə oraya getdikdən sonra İstanbul ofisimiz artıq fəaliyyətə keçir. Oradakı təmsilcilərimiz, Eskişehirdə olan təmsilcimiz tələbəni qarşılayır, yataxanada yerləşdirir və universitetə qeydiyyat etdirir. Qeydiyyatdan keçdikdən sonra tələbənin artıq oturma izni, yəni miqrasiya xidmətləri işləri başlayır. Yəni, bu miqrasiya xidmətləri çox valideynlərə biraz qəliz gəlir ki, yəni, necə olur, xarici bir ölkədir, başqa bir ölkədir. Amma bir o, yəni, bizim üçün elə deyil, biz onu zaten sağlayırıq. Lazım yəni, olan... siz onun belə deyək de, hansı prosedurlardan keçdiyini bildiyiniz üçün sizin üçün bəli, sadə gəlir. Yəni, orada hər hansısa bir quruma getməyə ehtiyac yoxdur. Yoxdur. Bütün verici ödəmələridir, tibbi can sığortasına qədər yəni, təmin olunur tələbə. İstənilən xəstəxanada Allah eləməsin, hər hansı bir tələbənin xəstəliyi olarsa ya və hayatda, hər şey olabilir. Yəni bir problemi olarsa, o can sığortasından faydalana bilir. Anladım. Yəni o tələbə onun sayəsində. Bütün bəlgələr toplanılır, universitetə tələbə təqdim edir və miqrasiya kartı, yəni müvəqqəti yaşayış kartı tələbənin adresinə gəlir. Yəni bu qədər sadələşdirilmiş bir sistem qurmuşuq. Hətta yəni onun üçün burdan demək istəyirəm ki, bütün valideynlərə, yəni çəkinmək və yaxud qorxmaq lazım deyil. Bunların hamısı bizim tərəfimizdən olunur, həyata keçirilir. İnşallah da davamı da gələcək. Burdan valideynlərə səslənirəm, abituriyentlərə səslənirəm. Bəzən sizə həqiqətən də vəd verənlər olacaq. Kimisə dostu, kimisə rəfiqəsi, kimisə qohumu, tanışı və s. Amma hər dəfə bunu deməyə özümə borc bilirəm ki, bu mövsümdə, yəni imtihanlar ərəfəsində, qəbul imtihanları ərəfəsində, sosial şəbəkələrdə, müxtəlif platformalarda mənbəyi məlum olmayan şirkətlər çıxır üzə və 2-3 aylıqda sonra onlar yox olurlar. Mən buradan səslənirəm. Burada sonunda bizim övladlarımızdır. Ona görə də onların həyatını, onların savadını, onların təhsilini, onların gələcəyini şübhə altına atmamaq üçün ancaq müqaviləsi olan, dövlət qeydiyyatından keçmiş təhsil mərkəzlərinə müraciət edin. Onsuz da Uğur Təhsil Mərkəzi özünün reputasiyasını qazanıb, öz adsanını qazanıb. Çünki sizin yolunuzla gedən hər hansı bir tələbə özündən sonra daha 2-3 tələbə dostunu, tanışını gətirir. Bu artıq belə deyək də, iş dünyasında, təhsil dünyasında öz reputasiyasınızı qazanmışsınız. Mən sizə daha böyük uğurlar arzu edirəm. Çünki sonunda bir millətin, bir xalqın təhsil alması uğrunda bir iş görürsünüz. Mənəvi borcu həddən artıq çoxdur bu işin. Türkiyə barədə danışdıq, universitetləri saydınız, şərtləri dediniz. Avropa bilirəm ki, universitetləri ilə də həmçinin sıx əməkdaşlığınız var. Və onlardan da təqaüd proqramları alırsınız, onlardan da indirim ala bilirsiniz. Bir də istəyirdim, bu barədə də danışasınız ki, yəni Türkiyənin istənilən top olsun, özəl olsun, dövlət olsun universitetlərini bitirəndən sonra da yenə sizin vasitənizlə Avropa universitetlərinə magistr təhsili almaq mümkündür. Bax, bu dayanmayan təhsil deyirik də biz buna, stopsuz təhsil. Bax, bu barədə də danışalım. Avropada, İtaliyada deyərdim ki, bizim dövlət qurumları ilə və dövlət universitetləri ilə, məsələn, Sapienza Universiteti var, Roma şəhərində yerləşir. Çox köklü bir dövlət qədim universitetidir. Bəli, qədim tarixə malikdir. Orada IELTS-siz və TOEFL nəticəsi olmadan tələbələrimiz təhsil ala bilir. İstər bakalavr, istər magistr təhsili. Yəni bu hər iki təhsildə tələbələrimiz üçün
illik 7000 euro təqaüd sağlanır dövlət tərəfindən və heç bir təhsil haqqı ödəmirlər. Niyə ödəmirlər? Çünki anlayış Avropada belədir ki, yəni bir tələbə əgər təqaüd alırsa, yəni onun təhsil haqqı ödəmək üçün heç bir səbəb yoxdur. Yəni təqaüd bu tələbə üçün ehtiyacdır, təhsil üçün ayrılan təqaüddür. Və bizə çox suallar ünvanlanır ki, İtalya barəsində. Bəs IELTS və TOEFL olmadan necə olur? İlk öncə deyərdim ki, IELTS, TOEFL dil sertifikatıdır. IELTS, TOEFL tələb edən fakültələr də var, ixtisaslar da var və tələb etməyən ixtisaslar da var. Bu, hər iki ixtisası seçə bilərsiniz. IELTS nəticəniz ola bilər 6, 6.5, 7, yəni bu sizin seçiminizə bağlı. Məsələn, deyərdim ki, iqtisadiyyat, beynəlxalq əlaqələr, inşaat mühəndisliyi, yəni bir çox bunun kimi bənzər fakültələrə IELTS və ya TOEFL tələb olunmur. Türkiyədə necə dil sertifikatı tələb olunmursa, onun üçün heç bir hazırlıq oxunmur Avropada. Birbaşa birinci sınıfdan başlanılır dərsliyə, dərs sistemində. Sadəcə olaraq tələbənin edəcəyi şey bizə lazım olan sənədləri təqdim etməkdir. Hansı sənədlərdir? Biz sadalayaq onları. Bakalavr üçün atestat. Bir də mən bir şey vurğulamaq istəyirəm. Bakalavr oxumaq istəyən tələbələrimiz bir il foundation oxuyacaq. Çünki Avropada 12 illik atestat anlayışı olduğu üçün təhsil sistemi, bizdə 11 illikdir təhsil sistemi. Tələbə hər hansısa bir dövlət müəssisəsində və yaxud təhsil müəssisəsində, deyək ki, özəl və yaxud dövlət fərq etməz, bir il təhsil alıbsa, birinci kursun transkripti ilə o diplomu 12 il saymaq olur. Olur, bəli. Universitet 12 il olaraq qəbul edir. Amma olmadığı təqdirdə foundation, yəni hazırlıq oxuyur bir il ingilis dilində. O hazırlıqdan sonra birinci sınıf kursdan yenidən başlaya bilər. Birinci kursdan təhsilini başlayır. Siz bayaq çox gözəl bir fikir söylədiniz. Pərdə arxası bizim söhbətimiz oldu Eygün bəylə. Mən dedim ki, bax, tutalım. Mənim ingilis dilim kifayət qədər yaxşı deyil, amma mən təhsil almaq istəyirəm. Və üçün elə İtalyan universitetlərinin birində və çox gözəl bir argument dedi, istənilən halda ki, siz həmin o mühitə düşürsünüz, o yad dili öyrənirsiniz, yəni müəyyən qədər təbii ki, bazamız var və də çox qısa zaman ərzində hər tərəfdən ki, eyni səs, eyni danışıq, eyni sözlər gəlir, siz o qədər tez alışırsınız o dilə, o qədər tez başlayırsınız onu qavramağa, ona görə də övladınızın əgər dil bilikləri səviyyəsi aşağıdırsa, buna görə də qəti narahat olmağa dəyməz. Gözəl bir söz var, deyir kimi ki, üzməyi öyrətmək istəyirsən, onu suya atmaq lazımdır, çabalıb-çabalıb özü çıxacaq. Ona görə də qətiyyən qorxmayın. Avropa barədə danışdıq, magistr barədə danışdıq, təqaüdlər barədə danışdıq. Mən istəyirəm, biz yenidən qayıdaq bizim qardaş doğma Türkiyəmizə. Çünki niyə görə siz özünüz də Türkiyədə təhsil almış bir ziyalısınız, bir gəncsiniz. 10 il bundan əvvəl tək başına getdiniz Türkiyəyə. İndi 10 il sonra Azərbaycandan tələbələr göndərirsiniz Türkiyənin aparıcı universitetlərində təhsil almaq üçün və bir böyük qardaş kimi, bir ustad kimi, bir böyük kimi onların yanındasınız. Türkiyə haqqında biraz danışaq. Vaxtımız nə qədər qalıb universitetlərə müraciət eləməyə, ondan danışaq? Vaxtımız avqusta qədər var, bu ayın sonlarına qədər. Birinci kontenjanlarımız bu ay sonu, iyul ayı sonuna qədər var. Və avqust hər ay belə deyərdim ki, universitetlərdən bəlirli bir kontenjan verilir bizə. Türkiyədə təhsil sistemi çox valideyn, tələbə hətta qorxur ki, yəni, həqiqətən tələbə orada təhsil alır və dərsləri çətin olur və dərsdən keçə bilməz. Elə bir sistem yoxdur, valideynlərin də heç bir qorxmasına ehtiyacı yoxdur. Sadəcə orada dərsliklər verilir tələbələrə. Tələbələr hər gün dərsə qatılırlar və müəllimləri dinləyirlər. Sonra da vizə və final imtihanları olur və vizədən öncə quiz olur, yoxlanış imtihanı olur. Tələbə ilk öncə quiz, yəni yoxlanış imtihanına girir, müəllim o tələbənin nəticəsinə baxır və tələbələri seçir vizə və final imtihanlarına. Nə maraqlı. Hazırlayır quizdən, ilk imtihandan, yəni yoxlanış imtihanından zəif yığan tələbələri daha da çox hazırlayır. Və burada çətin bir nöqtə yoxdur, çətin bir şey yoxdur bu dərsliklərdə. Müəllim zaten izah edir imtihanlarda, hansı dərsliklərdən zaten imtihanlarda
keçdiyiniz dərsliklərdən sual verilir sizə. Təbii yani ki, bunun için qorxmağa bir şey yoxdur. Dil olarak da öz dilimizdir, qardaş ölkənin dilidir. Dərslik olarak da müəllimlər də çox bizim Azərbaycandan gedən tələbələrimizə daha çox üstünlük, qayğı göstərirlər. Çünki bilirlər. Siz bax təhsil almışsınız Türkiyədə 10 il bundan əvvəl. Mən istərdim hansısa bir xatirəniz varsa onu bölüşün. Çünki sizin keçen dəfə də dediyiniz çox dəyərli cümlələr vardı. İndi də mən istəyirəm ki, insanlar həqiqətən də o yolu keçib gəlmiş bir insanın dilindən bunu eşitsinlər. Bilirəm ki, müəllimləriniz sizə qarşı çox doğma davranıb, həssas olub, bacardıqları qədər çalışıblar o elmi, o biliyi sizə öyrətsinlər. Təbii ki, mən ilk getdiyimdə hətta belə deyərdim ki, bayaq vurğuladığım kimi bu aldadılma məsələsi, biz bu yola aldadılaraq başlamışıq. Heç kəsi aldatmamaq üçün. Mən özüm bunu şəxsən yaşamışam və indi də heç bir tələbəyə yəni onu yaşatmaq hissini keçirtmərəm. Yəni öz yaşadığım hissi istəmərəm ki, o bir məsəl var ki, Allah düşmanıma da göstərməsin, bunu. Yəni eyni bir hissdir. Tələb olaraq gedirsən və sənin bir insanın valideyni onun arxasıdır, dayağıdır və yanında heç kim yoxdur. Sən orada təhsil alırsan. Bunun öz ayaqlarının üstə durursan. Ayaqlarının üzərində dursan və qorxmaq lazım deyil. Əksinə ürəkli olmaq lazımdır, motivasiya vermək lazımdır valideynlərə. Həyatda mübarizə aparmaq lazımdır ki, mən həyatda hansısa bir məqsədə çatdım. Yəni, bir indiyənə qədər bir məqsədim olub. Və bunun üçün də bir çox tələbələrimiz bugünkü gün bitiriblər də gedən tələbələrimiz, hətta bizimlə bərabər çalışan tələbələrimiz də var, Avropada da çalışan tələbələrimiz var, Türkiyədə də çalışan tələbələrimiz var və biz onları gördükdə qürur duyuruq. Bir neçə dövlət qurumunda çalışan tələbələrimiz var, özəl sektorda çalışan var. Yəni biz qürur duyuruq, çünki bizim vasitəmizlə gedir. Niyə də qürur duymayasınız? Yəni, biz o tələbə ilə 4 il əziyyət çəkmişik, vuruşmuşuq, yəni cəfə yoldaş olmuşuq bir sözlə belə deyərdim. Yəni hər bir problemində fikirləşməsinlər ki, biz ora getdik, hə, bizə qəbul verildi, bizdən əlləri çəkildi. Yox, bizim orada Azərbaycan dövlətinin səfirliyi də tələbələrimizdən maraqlanır və toplantılar, iclaslar keçirdilir. Bəzən səhər yeməklərinə dəvət edirlər tələbələri. Yəni bu kimi hallar var. Yəni sıx əlaqə var, dəstək var. Bəli, təbii ki, Azərbaycanın bütün dövlət tədbirlərində, dövlət tərəfindən də, sizin şirkət tərəfindən də. Tələbələrin hər bir rahatlığı üçün, komfortu üçün, biz bu yolu keçdiyimiz üçün, şəxsən mən özüm, bütün sistemi istər dövlət tərəfindən olan prosedurlarda, istər universitet tərəfindən. Məişət problemləri? Yəni, hər bir problemdə tələbənin yanında olur. Çünki o tələbənin qərb bir ölkədədir. Nə qədər qardaş ölkə olsa da öz evində deyil. Bir dəstək lazımdır. Valideynin yanında yoxdur, yəni onu tək buraxmaq olmaz. İlgün bəy, siz bayaq bir cümlə işlətdiniz, dediniz ki, gedib təhsil alıb qayıdan hər bir uşaq bizim uğurumuzdur, hər bir tələbə bizim uğurumuzdur. Bu həqiqətən belədir, çünki biliyi, elmi mənimsəyib Azərbaycana qayıdan gənc mütləq şəkildə elə öz işində, öz ailəsində, öz ətrafında hansısa gözəl bir nəticələr əldə edəcək. Mən isə əminəm ki, sizin uğurunuz hələ qarşıdadır. Çünki mən sizdən Uğur Təhsil Mərkəzinin bir qlobal şirkət olmasını gözləyirəm ki, günlərin bir günü dünyanın aparıcı o təhsil idarələri arasında Uğur brendi də məhz sizin sayənizdə Azərbaycanın adını yüksəltsin. Təhsil saatından ayrılmayın, çünki biz istəyirik ki, bizim uşaqlarımız təhsilli olsun. Əziz valideynlər və abituriyentlər, Türkiyə Dövlət Universitetlərinə bütün ixtisaslar üzrə attestatla qəbullarımız başladı. Heç bir imtihan vermədən sadəcə attestat, qiymət cədvəli, şəkil və şəxsiyyət vəsiqəniz ilə Türkiyənin ən prestijli universitetlərinin birində istədiyiniz ixtisas üzrə təhsil ala bilərsiniz. İlkin ödəniş etmədən 100% qəbul zəmanəti yalnız bizim mərkəzdə aparılır. Diplomlar Azərbaycanda tam olaraq tanınır. Hərbi çağırış üçün möhlət hüququ verilir. Mərkəzimiz sadəcə
sadece qəbul prosesini həyata keçirmir, eyni zamanda iqtisad seçimi və sənədləşmə, tələbələrin yola salınması və qarşılanması, tələbələrin yataqxanaya yerləşdirilməsi, tələbələrin universitet qeydiyyatının aparılması, sığorta və yaşama icazəsinin alınmasına da köməkliyi göstərilir. Unutmayın, sizin parlaq təhsiliniz uğurlu gələcəyinizdir. Əziz valideynlər, əziz tələbələr, tələbə adını qazananlar, qazanmaq istəyənlər, təhsil saati yeni efirdədir. Ona görə efirdədir ki, sizin suallarınızı səsləndirək, sizin narahat edən məsələləri işıqlandıraq, sizin arzu etdiyiniz universitetlərin, ixtisasların şərtləri barədə sizi tanış edək. Bunun üçün də biz hər zaman öz sözünü demiş, etibarını qazanmış, güvənini qazanmış təhsil üzrə ekspertləri verişimizə dəvət edirik. Onlardan biri bizim dostumuz və təhsil üzrə ekspert, yüksək dərəcəli peşəkar Ramal Şəmşədlidir və o Beynəlxalq Təhsil Mərkəzinin həm təhsilçisidir, həm də təhsil üzrə ekspertdir. Sizi burada görməyimizə çox şadıq və bilirsiniz ki, hal-hazırda Azərbaycanda belə emosiyaların, hisslərin ən gərgin, ən pik nöqtəsi yaşanır, əsəblər gərgindir. Kimsə deyir ki, 5 balım çatmadı, istədiyim fakültəyə daxil olmadım. Kimsə deyir, o heyf mənim əziyyətimdən, bilmirəm, yaxşı nəticə əldə etmədik və bütün bu qarşı durmalar, müəllimlər, valideynlər, uşaqlar. Mən istəyərdim bir sizi belə təcrübəli mütəxəssis kimi dinləsinlər, onlara öz tövsiyənizi verin, onlara bildirin ki, bu dünyanın axırı deyil, çünki çox gözəl şanslar var həm Türkiyədə, həm dünyanın bir sıra aparıcı universitetlərinə onlar sadəcə attestatla qəbul ola bilərlər. Çox sağ olun Kübra xanım, mən də bizi izləyən bütün tamaşaçılarımıza salamlayıram. Bilirsiniz ki, artıq 11-ci sinifi qutaran şagirdlərimiz attestatlarını aldı. Mən bunun üçün də bütün attestat alan şagirdlərimizi təbrik edirəm, onlara uğurlar arzulayıram. Eyni zamanda artıq şans imtihanı dediyimiz imtihanlar da başlayıb və bir çox qruplar artıq bu imtihanı veriblər. Orada da yüksək bal yığanda, az nəticə toplayanda hər kəsi yenə təbrik edirəm. Çünki yüksək nəticə yığan şagirdlərimiz Azərbaycanda tələbə adını qazanacaqlar. Digər şagirdlərimiz isə istəsələr Türkiyə dövlət universitetlərində tələb adını qazanacaqlar. Bu çox önəmli bir şansdır. Yəni, yenə deyirəm, bu çox önəmli bir şansdır ki, bugün attestatla təhsil var və attestatla təhsil beynəlxalq bir proqramdır. Yəni, sadəcə Azərbaycanlı vətəndaşlarımızın Türkiyədə təhsil almağı demək deyil. Eyni zamanda həmin ölkə vətəndaşlarının bizim ölkəmizdə yüksək nəticə ilə qəbul olduğumuz universitetlərə onlar da eyni qaydada attestatlarla müraciət edərək təhsil ala bilirlər, qəbul ola bilirlər. Mən buradan üzümü tuturam həmin valideyn və şagirdlərimizə ki, qətiyyən, yəni əgər övladınız az bir nəticə toplayıbsa, onları çox sıxmasınlar, çünki çıxış yoluna baxmaq lazımdır. Çıxış yolu çox önəmlidir, yəni fərqli-fərqli variantlar. İnanın mənə, mən onu qeyd edə bilərəm ki, Kübra xanım, Türkiyədə təhsil almaq axırıncı bir variant deyil. Və ən yaxşı variantlardan biridir ki, bu bir şansdır. Məncə də. Bu bir şansdır və mən yenə hər zaman az bal toplayıb bizə müraciət edən şagirdlərimiz və valideynlər olur. Mən onlara deyirəm ki, hər işdə bir xeyir var. Hər işdə bir xeyir var. Baxın, burada da xeyir odur ki, siz Türkiyənin ən aparıcı dövlət universitetlərində istədiyiniz ixtisas üzrə təhsil ala biləcəksiniz. Ramal bəy, sizin sözünüzə qüvvət. Mən istəyirəm bizim valideynlər, tələbələr, tələbə adını qazanmaq istəyənlər, bunun uğrunda mübarizə aparanlar bilsinlər ki, Türkiyənin top universitetləri artıq neçə illərdir ki, dünyanın aparıcı top universitetləri siyahısındadır. Yəni, bundan gözəl şans ola bilməz, bundan gözəl imkan ola bilməz. Sadəcə, Ramal mənimlə əlaqə saxlayırsınız, onların nömrələri, koordinatları, hamısı qeyd olunub. Bəli, mütləq şəkildə bizə müraciət etməlidirlər. Kübra xanım, burada bir sual yaranır ki, necə ola bilər ki, az bal toplayan, burada daxil ola bilməyən daha doğrusu bir gənc, bir şagird Türkiyədə gedib universitet oxuya bilər. Mən bir dənə statistik bir analiz apardıq biz, onu qeyd edim ki, əvvəllər, bilirsiniz, məsələn, ikinci qrup deyək, orada keçid balları 250 olub, indi düşüb 150-yə. Məsələn, deyək ki, bir şagirdimiz hal-hazırda bal toplayıb 140. Əgər keçid balı 150-dirsə, bu daxil ola bilmir. Bunun adına biz deyirik ki, bu şagirdimiz savadsızdır. Amma deyək ki, keçid balını qərar alındı, düşürdülər 120 bala.
Bu sefer ne olur? Eyni şagirdimiz daxil olur universitete. Olur savahtı. Olur savahtı. Bu çok önemli bir məqamdır. Buna çok dikkat etmek lazımdır. Yani savat, yine deyirəm, sizin yığdığınız balla ölçülmür. Yani o savat değil. Savat, eğer siz öz evladınızın potensialını, öz evladınızın istedadını ortaya çıxarda bilməmsinizsə, buna nə getdiyi hazırlıqdakı məşğələlərin müəllimləri və yaxud da ki, oxuduqları ən yaxşı məktəblərin təsiri ola bilməz. Niyə? Əgər bir şagirdimizin riyaziyyat bacarığı yoxdursa, bu təbii ki, mühəndislik üzrə təhsil ala bilməz. Mümkün deyil, onu başa vura da bilməz. Razı. Və yaxud da ki, humanitar fənlərə marağı olmayan bir şagirdimizi məcburən biz onu yönləndiririk həmən ixtisasa, yenə orada o uğursuz nəticə əldə edəcək. Və hə, ola bilər ki, bəlli bir mübarizəni apardıqdan sonra o diplomu əldə eləyə bilər. Amma o diplomu da əldə etdikdən sonra o diplomlu işsizlər deyil, onların sırasına qatılacaqlar. Və inanın ki, Kübra xanım, əgər bir araşdırma da aparsaq, görərik ki, 170 insanlarımızın çoxu oxuduqları ixtisas üzrə işləmirlər. Tamamilə fərqli. Çünki niyə? İxtisası düzgün seçim etməyiblər, düzgün qruplarını müəyyən etməyiblər. Ona görə bu gənc özünü orada görmür. Bu oxuyur, məsələn, hüquq sahəsini, amma gelir maşın sahəsi üzrə, mühəndisliyi sahəsi üzrə işlər görür. Və yaxud da ki, mühəndisliyi oxuyub, amma baxırıq ki, ustadır, ev təmirlə məşğul olur. Və yaxud da ki, necə deyim, fərqli-fərqli sahələr ola bilər. Və yaxud da ki, hüquq sahəsini qutarıb, amma baxırıq ki, aşbazdır. Çünki bunun... Çox uğurlu aşbazdır. Burada da bir sual yaranır ki, bəs biz necə eləyək ki, bu övladımızın istedadını, bu evladımızın potensialını ortaya çıxarda bilək. Bir ilik olarak da Azərbaycanda, bilirsiniz, bizdə potensial dəyərləndirmə testi var. Bu testin nəticəsində biz müəyyənləşdiririk ki, bizim bu gəncimiz hansı ixtisas üzrə təhsil ala bilər və uğurlu nəticəni əldə edə bilər. Əziz valideynlər və abituriyentlər, Türkiyə Dövlət Universitetlərinə bütün ixtisaslar üzrə attestatla qəbullarımız başladı. Heç bir imtihan vermədən sadəcə attestat, qiymət cədvəli, şəkil və şəxsiyyət vəsiqəniz ilə Türkiyənin ən prestijli universitetlərinin birində istədiyiniz ixtisas üzrə təhsil ala bilərsiniz. İlkin ödəniş etmədən 100% qəbul zəmanəti yalnız bizim mərkəzdə aparılır. Diplomlar Azərbaycanda tam olaraq tanınır. Hərbi çağırış üçün möhlət hüququ verilir. Mərkəzimiz sadəcə qəbul prosesini həyata keçirmir. Eyni zamanda iqtisad seçimi və sənədləşmə, tələbələrin yola salınması və qarşılanması, tələbələrin yataqxanaya yerləşdirilməsi, tələbələrin universitet qeydiyyatının aparılması, sığorta və yaşama icazəsinin alınmasına da köməkliyi göstərilir. Unutmayın, sizin parlaq təhsiliniz uğurlu gələcəyinizdir. Siz bu testi həyata keçirəndə bu test nə qədər vaxt alır? Maksimum 15 dəqiqə. Müəyyən edirsiniz. Bəli, bəli, maksimum 15 dəqiqə. Bu maraqlıdır. Vaxt alır həmin şagirdimizi, yenə deyirəm. Bu testdən keçmək üçün şərt deyil ki, məsəl üçün gedib Türkiyədə oxusunlar. Ən azından biz köməklik kimi də valideynlərimiz qərarsızsa ixtisas seçimindəmi və yaxud da ki, qrup seçimindəmi hal-hazırda 10-cu sinifdir, 11-ci sinifə keçəcək olan övladları olan valideynlərimiz var. Mütləq müraciət etsinlər. Orada 50-60 yaxın sual olur. Suallar günlük həyatımızda qarşılaşacağımız, necə deyim, davranışların nəticəsində bir ortalığa sual çıxartmışıq. Orada məsəl üçün, misal deyim də, sual yaranır ki, əgər yanınızdakı bir insan bir işə köməyə ehtiyacı varsa, siz ona kömək etməyi sevirsiniz, yoxsa yox, kömək etməyi. Məsələn, o cavab verir, hə, yox, hə, yox. Yəni, bütün suallar... İki variant olur. İki variant, hə, yox, bu şəkildə gedir. Gələn dəfə testi gətirin, burada bir... O testi gətirərəm, mən hətta... Bəzi suallarını, bax, elə burada, belə deyək, canlı sual cavab eləyərik, bizə də sosial şəbəkədə yazarlar, geri dönüş olar. Mütləq, bizim mərkəzdə psixoloq var, yəni o da Türkiyədə təhsil alıb, öz ixtisası üzrə mütəxəssisdir. Mütləq şəkildə biz gələn dəfə o testi burada təqdim eləyəcəyik inşallah. Gənclərimiz müraciət etsin. Yenə deyirəm, Türkiyədə oxumaq çətin deyil. Düzgün ixtisas seçmək çətin. Nədir? Baxın, bizi izləyirlər. Bəziləri deyir ki,
orada oxumaq çox çətindir, orada yaşamaq çətindir, uşaqları öz-üzdən, ailənizdən kənar buraxmayın. Amma mən həmişə deyirəm ki, mütləq şəkildə uşaqlarımızı, övladlarımızı nə qədər tez müstəqil həyata atılmasına dəstək olsa, bir o qədər onlar keyfiyyətli, həm peşəkar olacaqlar, həm insan olacaqlar və həqiqətən də vətəninin, evinin, anasının, atasının qədrini biləcəklər. Türkiyədə çətin nədir bəs? Çətin, ilk başda çətin adaptasiya olunmaqdır. Yəni, bu, hər şeydir elədir. Məsələn, bir övladımızı biz güləşə də qoysaq və yaxud da ki, fərqli bir idman növünə, birincidə baxacaq ki, o çətini çəkəcək. Yəni, 3 il, 4 il güləşlə məşğul olmuş bir gənclə övlad güləşsə orada, necə olar? Təbii ki, ucuzacaq. İstəməz özgüvəni biraz aşağı olur. Bəli, bəli, amma bu mübarizə aparsa, davamı gətirsə, davamı sağlasa, necə olacaq? Bir də baxacaq, 7 ildə məşğul olan idman növündən adamı yıxa bilər, Avropa çempion ola bilər. Təcrübə topladıqca, bəli. Hər işdə, bütün sahədə, istər təhsil olsun, istər fərqli fəaliyyətlərdə olsun, hər şeydə ilk çox çətin olur. Yəni, çox çətin demək, daha doğrusu, uyğunlaşmaq deyək biz buna. Ramon bəy, bəs mən eşitdiyim qədər, mən bildiyim qədər, təəssüf ki, mən xaricdə təhsil almamışam, mənim tələbəlik illərimdə bu qədər şans yoxdur, bu qədər peşəkar sizin kimi təhsil üzrə ekspertlər yoxdur, açıq bir sual verməyə adam da yoxdur ki, gedək qapısını döyək, bir sualımızı verək ki, bax, mən hara gedim, necə gedim. Ona görə deyirəm, əziz valideynlər, əziz abituriyentlər, tələbə adını qazananlar, qazanmayanlar, həqiqətən də sizin əlinizdə çox möhtəşəm bir şans var bu dəqiqə ki, siz bu nömrələrə zəng eləyə bilərsiniz, Ramal müəllimlə görüşə bilərsiniz, başqa təhsil üzrə ekspertlərlə görüşə bilərsiniz. Ən azından sual verməyə bir adamınız var. Mənim olmayıb, həqiqətən olmayıb və mən çox böyük təəssüf hissi keçirirəm buna görə. Bu, Kübra xanım, çox önəmli bir detaydır. Çünki mən Türkiyədə təhsil almışam. 2010-cu ildə xidməti şirkətlər yox idi. Təbii ki, biz özümüz sənədlərimizi toplayırdıq. Müraciət özümüz eləyirdik, səhv, düz. Səhv, düz, zaman alırdı, vaxt alırdı. Zaman necə gedəcək ora, biz orada qarşılayan yoxdur. Düşürdük, soruşa-soruşa, təbii ki, indi türk qardaşlarımız bizə dəstək olurlar. Amma hansı yataqxanada qalım mən, universitetə necə gedim? Bax, belə bir problemlərlə üzləşdiyimizə görə, biz bugünkü gündə baxdıq ki, bu sahədə Azərbaycanda bir boşluq var. Yəni, biz bu xidməti şirkəti qurmalıq və gənclərimiz bu yeni informasiyalardan məlumatı düzgün şəkildə almalıdırlar bizlərdən və düzgün seçimlər etməlidirlər. Yəni, yenə deyirəm, hər kəsə biraz qəribə gəlir ki, necə ola bilər attestatla təhsil? Yəni, yenə deyirəm ki, mən bayaqlarda qeyd etdim, bu tam bir qanunidir və istəsələr diplomun tanımağı da 100% diplomlar Azərbaycanda tam olaraq tanınır, əyani şəkildə təhsil aldığımızda. Eyni zamanda oğlan övladlar var, bilirsiniz, onlar əskərlik məsələsi var. Oxuduqları müddətdə bilməlidirlər ki, hərbi çağırış üçündə mövlət hüququ 100% verilir. Diplomun da tanımağına bağlı, Kübra xanım, 100% əgər bizə inamları yoxdursa, biz onu hər zaman qeyd edirik. Təhsil Nazirimizin 146 qanun xətti var. Mütləq əlaqə saxlayıb məlumat əldə edə bilərlər. Siz həmişə onu verdişdə qeyd edirsiniz. Əlaqə saxlayıb məlumat əldə edə bilərlər. Eyni zamanda həmin universitetlərin, tanınan universitetlərin siyasi Təhsil Nazirimizin öz saytında qeyd olunub. Mənə elə gəlir ki, biz bütün əsas sualların üzərindən keçdik. Əsas məsələləri sizin sayənizdə işıqlandırdıq. Təşəkkür edirəm gəldiyiniz üçün və biz sizi yenidən təhsil saatında gözləyirik. Çünki sizin kimi peşəkarlara, sizin kimi ziyalı şəxslərə ehtiyacımız var. Yəni, ehtiyacımız dedikdə mən valideynləri nəzərdə tuturam, özlərini hələ də həyatını təyin edə bilməyən, istiqamətini müəyyən edə bilməyən gənclərimizi nəzərdə tuturam ki, onlar hələ də öz ixtisas seçimi müəyyən edə bilməyiblər. Sonda istəyirəm onlara bir mesaj verəsiniz ki, bax, uşaqlar var ki, gözəl uşaqlardır, gözəl övladlardır, istedadlıdır, bacarıqlıdır, amma belə bir şaşqınlıq içindədir, hələ də müəyyən eləyə bilmir ki, hara geçsin, neynəsin, hansı qərarı versin. Onlar mütləq bizə müraciət etsinlər. Uzaq rayonlarda olan gənclərimiz də var. Bəli, bölmələrimizdə, bəli. Bizlə telefon vasitəsilə də əlaqə saxlaya bilərlər. Hətta biz indi sonraki verilişdə inşallah biz onu təqdim edəcək. Bizim bir jurnalımız da var. O jurnalda A-dan Z-yə valideynlərimizi və şagirdlərimizi maraqlandıran nə suallar varsa... Ən çox verilən suallar, eləmi? Bəli, ən çox verilən suallar. Orada hətta yaşam xərcindən tutmuş... İdmanla məşğul olacaq şagirdlərimizin hansı xərcləri tələbələrimizin ödəməlidir.
adan ziyə nə varsa hər şey orada qeyd olunub. Bir də siz mənə söz verdiniz ki, gələn verilişə çox maraqlı bir statistika ilə gələcəksiniz. Bəli, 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 o statistikanı gözləyirik. Türkiyədə nə qədər bizim tələbələrimiz bəli. Təhsil alır, onların oxuma oranları hansı səviyyədədir, bəli. Ən çox hansı ixtisas üzrə təhsil alır, ən çox hansı şəhərlərdə, hansı universitetlər, uğur qazanan və hətta Azərbaycanımıza dönüb nə qədər işlə təmin olan bizim gənclərimiz var. Bunların hamısını biz gələn verilişdə mütləq valideynlərimizə çatdıracağıq. Təşəkkür edirəm. Hər zaman siz gəlin, hər zaman yaxşı xəbərlərlə gəlin və statistikanı gözləyirik. Çünki statistika dünyada yeganə varlıqdır ki, faktı qarşıda heç nə demək olmur. Bizimlə qalın, təhsil saatını izləyin, biz də sizinləyik. Dəmə 50-60 qəpik olan yemək menüsünü tələbə təqaüdündən faydalanaraq aldım. Həftə içi hər gün gündə 2 dəfə olması şərti ilə hər gün özəl fərqli yeməklər verilir. Siz də buranın tələbəsi olduğunuz zaman bu xidmətdən faydalana bilərsiniz. Universitetin nəzdində tələbələrin hobi və maraqlarına uyğun bir çox əyləncə mərkəzləri mövcuddur. Siz də bu əyləncə mərkəzlərində bilyard, bowling, karaoke və s. kimi müxtəlif əyləncə xidmətlərindən yararlana bilərsiniz. 3 ildir Türkiyədə tələbəyəm və bugünədək heç bir ayrı seçkiliklə qarşılaşmadım. İstər Azərbaycanlıların, istərsə də dünyanın başqa ölkəsindən gələn tələbələr olsun, türklər bütün xarici vətəndaşlara qarşı istiqanlı və qonaqpərvərdirlər. Mərhaba, mən Kardelen Saya. İnan Üniversitesi Halkla İlişkilər və Tanıtım Bölümü 3. sınıf öğrencisiyim. Üniversitemizde her öğrenciye ayrım gözetilmeksizin her türlü imkan ve olanaklar eşit bir şekilde sağlanmaktadır. Üniversitemizde Azerbaycan vatandaşı olan birçok öğrenci bulunmakta. Bir Türk vatandaşı olarak Azerbaycanlı kardeşlerimizin ülkemize gelip eğitim görmelerini destekliyorum. Azerbaycan ve Türkiye iki farklı devlet olsa da dil, din, ırk ve kültür bakımından birbirlerine çok benziyorlar. Ne de olsa bir millet, iki devlet. Son olarak buraya gelmek isteyen ya da gelecek olan arkadaşlarımıza hiçbir şekilde kaygı ve tereddüt etmeden gönül rahatlığıyla ülkemize gelip eğitim görmelerini istiyorum. Biz sizi çok seviyoruz ve başımızın üstünde yeriniz var. Mən Rivad Seydəri. Uşaqlıqda Türkiyədə oxumaq istəmişəm. Orta məktəb bitirdikdən sonra beynəlxalq təhsil mərkəzinə müraciət etdim.
Mənim idman olan və marağım, həvəsim uyğun olaraq İdman Akademiyasını seçdik. Beynəlxalq Təhsil Mərkəzi Türkiyədə gəlməkdə tutmuş universitet qeydiyyatının aparılması, qalacaq yerin təyin olunması, sağlamlıq sığortasının alınması, Türkiyə cəmiyyət izni dediyimiz keçid vətəndaşlığının alınması və digər bütün hüquqi xidmətlərin təyin olunmasında köməkçilik etdilər. Eyni zamanda oxuduğum 4 il ərzində nəyə nə vaxt köməyə ehtiyacım olsa mənə dəstək oldular. Bu il mən məzun oldum, diplomu aldım. Beynəlxalq Təhsil Mərkəzinə təşəkkür edirəm. Dostlar, salam. Mən Hüseyin Əzizoğlu. 5 ildir ki, Zenit Xarici Təhsil Mərkəzini reklam edirəm. Və mən bu 5 ildə minlərlə tələbənin təhsilə yola düşdüyünü, hətta diplomunu alıb gələnləri belə gördüm. Ölkəmizdə xarici təhsil şirkətləri çoxdur, amma sayılıb seçilən, güvənli olan azdır. Mən də sizi bu sayılıb seçilən Zenit Xarici Təhsil Mərkəzinə dəvət edirəm. Qeyd edim ki, Zenit Xarici Təhsil Ukraynanın Azərbaycanda yeganə rəsmi təmsilçisidir. İmtahansız, tək attestatla Ukrayna və Türkiyənin dövlət, özəl, illik 200 manatdan başlayan universitetlərində təhsil almaq istəyirsinizsə, o zaman mütləq şəkildə Zenit Xarici Təhsilə yaxınlaşın və yaxud əlaqə saxlayın. Əlaqə nömrəmiz aşağıda qeyd olunub, ünvanımız isə Kaspiyan Plazanın 1-ci mərkəzindədir. Hal-hazırda təhsil saatının qonaqları bizimlə bir yerdədir, onları təqdim etmək istəyirəm. Belə ki, Zenit Xaricdə Təhsil Mərkəzinin təsisçisi, rəhbəri Nahid İbrahimov bizimlədir və çox maraqlı bir xanım var bizim qonağımız, Mədinə Hacizadə. O da təhsil üzrə ekspertdir. Hər ikinizi təhsil saatında görməyimizə şadıq. Bilirik ki, təhsillə bağlı istənilən suala cavab verəcəksiniz, amma ona keçməmişdən əvvəl istəyirdim ki, Zenit Xaricdə Təhsil Mərkəzi barəsində məlumat verəsiniz ki, sizi daha yaxından tanısınlar və biz də sizinlə tanış olaq. Çox sağ olun. İlk öncə hər kəsi mən salamlayıram. Zenit Xarici Təhsil Şirkəti Azərbaycanın ilk və ən böyük xarici təhsil şirkətlərindən biridir. Zenit Xarici Təhsil Şirkəti artıq bu il 13-cü ildir ki, Azərbaycanda fəaliyyət göstərir və bu müddət ərzində minlərlə azərbaycanlı gənci xarici təhsil arzusuna çatdırmışdır və növbəti verilişlərdə biz onlardan dəvət eləyərik. Əgər biz də şad olaraq onlarla tanış olaq, onlar öz belə deyək, təhsil həyatları, tələbəlik həyatı ilə bölüşsünlər və inanın ki, onların hər birinin sözü yüzlərlə abituriyent üçün bir motivasiya olacaq. Əlbəttə ki. Dediyim kimi, ilk Azərbaycanda qurulan və bu ənənəni, yəni xarici təhsil ənənəsini yaradan və bugünə qədər inkişaf elətdirən şirkətlərdən biri məhz Zenit Xarici Təhsil Şirkətidir. Yəni, bu 13 il müddəti az müddət deyil. Bu müddət ərzində, dedim ki, minlərlə tələbəmiz təhsil alır və onların bu işimizdə, yəni bu illər ərzində qazandığımız təcrübə ona əsas verir ki, yəni valideynlər də, yəni xaricdə təhsil almaq arzusunda olan şəxslər heç düşünmədən belə bizə müraciət eləyib öz təhsil arzularını həyata keçirə bilərlər. Onu da qeyd edeyim ki, xarici universitetlərin universitetlərə qəbul imtahansız həyata keçirilir tək attestatla. Əgər attestatları varsa, müraciət edib heç bir imtahan vermədən istədiyi ixtisaslara, istədiyi universitetlərə qəbul ola bilərlər. Təbii ki, mən əminəm ki, bu işdə siz onlara dəstək olacaqsınız, attestatla qəbul olacaqlar. Hansı universitetlərə hal-hazırda sizin uşaqları yerləşdirmək imkanınız var və yaxud hansı universitetlərlə sizin sıx əməkdaşlığınız var və yaxud hal-hazırda sizi dinləyən valideynlər var, abituriyentlər var, haranı məsləhət görürsünüz? Hansı ölkələri üst tutsunlar? O seçim istək tələbənin, yəni təhsil almaq istəyən şəxsin öz arzusudur. Ona uyğun olaraq biz universitetləri təqdim edirik. Ümumilikdə biz əməkdaşlıq etdiyimiz universitetlərin sayı 200-dən çoxdur. Yəni bunların hər birini saymaq burada yəni qısa müddətdir, o müddət ərzində saymaq olmaz. Amma yaxşı, bəs ən çox müraciət edilən universitet olsun, məsələn, Azərbaycandan tələbədir, gəlir və deyir ki, mən istəyirəm filan universitetdə təhsil alım. Bu top üçlükdə, beşlikdə hansı universitetlərdir? Məsəl üçün, ən çox müraciət olunan ölkələr siyasında Türkiyə ilk yerlərdədir. Birinci yerdədir, bəli. Daha sonra Rusiya Federasiyasının universitetlərində müraciətlər nisbətən çoxdur. Ondan daha sonra Avropa ölkələrinə müraciət edənlər var. Amma ən çox
Daha çox müraciətlər Türk universitetlərindədir. Mən istəyərdim bizim söhbətimizə təhsil üzrə ekspertimiz Mədinə xanım da qoşulsun. Mədinə xanım, qəbul proseduru necə həyata keçirilir? Siz hansı sənədləri tələb edirsiniz? Standart sənədlərdirmi? Yoxsa sizin bir əlavə bir belə deyək, tələbiniz varmı abituriyentdən və yaxud valideyndən? Bizdə qəbul proseduru belə keçirilir ki, abituriyent özü və yaxud da ki, valideyn ilə birlikdə bizim şirkətə müraciət edir. Təhsil almaq istədiyi ülkəni, universiteti, ixtisası seçim edir və həmin seçim əsnasında abituriyentin özü müstəqil bir yaşdadırsa abituriyentin özü ilə, əgər deyilsə valideynlə notarial qaydada müqavilə imzalanır və həmin müqavilə imzalandıqdan sonra artıq qəbul müraciəti qeydə alınır. Tələb olunan sənədlər isə atistatdır və yaxud da ki, atistat əvəz edici araşdır, transkriptdir, hansı ki 9-cu, 10-cu, 11-ci siniflərin transkripti, bəli, ortalama qiymətlərdir. 3-ün 4-də 6 ədəd fotoşəkildir və ən əsası da şəxsiyyət vəsiqəsi ilə xarici pasportdur. Bu sənədlər bizə təqdim olunduqdan sonra notarial qaydada təsdiqlənir, tərcümə olunur, onun əsnasında isə artıq qəbul proseduru başlamış sayılır. Belə deyək də, ən tez halda, mən başa düşürəm, hal-hazırda Türkiyədə də indi artıq müəyyən universitetlərin yerləri dolub, hansılarsa hələ bir müddət açıq olacaq, ən tez halda qəbul məktubunu neçə, bilmirəm, həftəyə, günə, vaxtı əldə etmək olur. Əslində, bax, tutalım, bugün artıq mən sizin sadaladığınız bütün sənədləri sizə təqdim etmişəm və siz artıq müraciət edirsiniz universitetə. Ən tez neçə gün ərzində cavab gəlir? Əslində o universitetlərə görə dəyişir, çünki qəbul tarixləri, müraciət tarixləri fərqlidir. Məsəl üçün, elə universitetlərimiz var ki, biz iyul ayında, yəni bu ay ərzində qəbulu alırıq, haradasa maksimum 2 həftə, 3 həftə müddət ərzində. Amma bizim qəbul zamanlarımız avqust ayına qədər belə, yəni ki, dəyişir. Dediyim kimi, qeyd etdiyim ki, universitetlərə görə qəbul tarixləri fərqlidir. Fərqlidir. Yəni, avqust ayına qədər vaxt var, amma bu o demək deyil ki, avqust ayına kimi gözləmək lazımdır. Xeyr, elə indi müəyyən edirsiniz istiqaməti, müəyyən edirsiniz peşəni. Eləyə bilməsəniz belə yaxınlaşırsınız Zenit təhsil mərkəzinə, sizə yardım eləyəcəklər, sizə kömək eləyəcəklər, istiqamət verəcəklər ki, o limitli yerlər var, onlar dolmamış azərbaycanlı tələbələr orada dolsun. Çünki çox istəyirəm ki, azərbaycanlı tələbələr dünyanın hər yerində təhsil alsınlar, daha sonra qayıtsınlar vətənə, daha sonra onların ardınca başqaları geçsin. Uşaqlarımız gedir təhsil alır və valideynlərin ən çox ünvanladığı suallar bunlardır ki, özəl və yaxud dövlət universiteti olmaq şərti ilə, yəni biz xarici ölkələrin universitetlərini nəzərdə tuturuq, onların diplomlarının tanınması Azərbaycanda necə baş verir? Çünki bəziləri düşünür ki, əgər övladım xaricdə istənilən, biz Avropada ola bilər, Rusiyada ola bilər, Türkiyədə ola bilər, əgər orada özəl universitetə təhsil alırsa, onun diplomu tanınmaya bilər. Xeyr, elə bir kriteriya yoxdur. Əsas diplomların tanınması kriteriyasında müəyyən şərtlər var ki, ona diqqət yetirmək lazımdır və əsas, onu vurğuluyum ki, bu əsas ən önəmli məsələlərdən biridir. Çünki təhsil dalınca gedən şəxs xarici dövlətə onların ən azı 4 il vaxt sərf edirlər, müəyyən məbləğdə vəsait sərf edirlər. Qayıdıb gəldikdən sonra əgər diplomları tanınmayacaqsa, həmin tələbələrin, həmin şəxslərin vaxtları da, sərf etdikləri maddiyyat da hesə getmiş olacaqdır. Ona görə bu məsələdə son dərəcə diqqətli olmaq lazımdır. Əsas burada olan kriteriyalar nədən ibarətdir? İlk olaraq, xaricdə təhsil almaq istəyən şəxs ilk növbədə baxmalıdır ki, təhsil alacağı universitetin lisensiyası varmı, öz ölkəsində tanınırmı. Bunu necə yoxlasınlar bunu? Bunu yoxlamaq üçün müraciət edəcəyi universitetə, yəni təhsil almaq istədiyi universitetə müraciət edərək yazılı formada lisensiyasını tələb edə bilər. Bu, müəyyən bir müddət ala bilər. Amma daha qısa yolu odur ki, ENIK NARIK sistemi var ki, Avropa Birliyinin vahid informasiya mərkəzidir ki, orada bütün dünyada olan ali təhsil müəssisələrinin, universitetlərinin, yəni lisensiyası olan universitetlərin həmin sistemdə, ENIK-NARIK sistemində cədvəli vardır ki, oradan
yoxlaya bilər və yaxud da ki, bizim təhsil nazirliyi edu.gov saytına daxil olub, bizim təhsil nazirliyinin saytında da diplomları tanınan universitetlərin siyahısı var. Bu, əsas birinci dərəcəli məsələdir. İkinci məsələ, ondan ibarətdir ki, təhsil aldığı ölkədə təhsil müddəti ərzində yaşamalıdır. Əgər şəxs qiyabi təhsil alırsa, semestr ərzində ən az 15 gün ərzində həmin ölkənin ərazisində olmalıdır. Əgər əyani təhsil alırsa, həmin ölkənin ərazisində ən az 90 gün müddətində orada olmalıdır. Növbəti kriteri ondan ibarətdir ki, tədris dilini bilməlidir. Təbii ki. Bəli, tədris dilini bilməlidir. Onun digər məsələ isə əsas məsələlərdən biridir və ola bilər ki, həmin universitetin adı Eniknarik saytında və bizim Təhsil Nazirinin saytında var. Amma bu zaman nəyə diqqət yetirməlidir? Seçdiyi ixtisasa, həmin ixtisasın analogiyası bizdə varmı? Tutalım, var. Varsa həmin ixtisas təsdiqlənəcəkdir. Ola bilər ki, məsəl üçün, deyək ki, hansısa bir ölkədə tibb üzrə təhsil almaq istəyir, qiyabi təhsil almaq, qiyabi həmin ölkədə ola bilər ki, var. Məsəl üçün, amma Azərbaycan qəbul eləmir qiyabi təhsil, tibb təhsilini. O bilirsiniz nədən irəli gəlir. Çünki Azərbaycanda həmin ixtisasın qiyabisi yoxdur. Hər ikiniz təhsil üzrə ekspertsiz, 13 ildən çoxdur bu sahədə siz fəaliyyət göstərirsiniz. Mən bildiyim qədər Azərbaycanda aşbaz dediyimiz, onun ali təhsili yoxdur. Peşə təhsili var. Bəli, bəli. Düzdür mü? Bəli, bəli. Amma xaricdə var onun ali təhsili. Yox, xaricdə o fakültələr var. Əgər analogiya varsa, təsdiqlənəcəkdir diplomları. Əgər analogiyası yoxdursa, bu bir mənalı olaraq təsdiqlənməyəcəkdir. Məsələn, bir nümunə də göstərə bilərəm ki, bizim Təhsil Nazirinin saytında da, eləcə də Eniknarik sistemində də Atatürk, Türkiyənin Atatürk Dövlət Universitetinin adı var, lisenziyası olan universitetlər siyahısındadır. Amma orada qiyabi təhsil, ümumiyyətlə Türkiyədə qiyabi təhsil olmadığına görə Atatürk Universitetində, eləcə də digər Türkiyə Universitetlərində distant formada təhsil alınan diplomlar hələ ki, bizdə təsdiqlənmir. Yəni, bu məsələdə valideynlər də təhsil almaq istəyən şəxslər də diqqətli olmalıdırlar. Əgər özləri yəni, bu araşdırmanın öhdəsindən gələ bilmirlərsə, mütləq formada peşəkarlara müraciət etmək lazımdır ki, bəli, gələcəkdə yanılmasınlar və onların sərf etdikləri vaxt hədər getməsin. Nahat bəy, onda gəlin sizə belə bir sual verim ki, 13 ildir, bayaq da qeyd elədik ki, 13 ildir bu sahədə siz 13 il ərzində bəlkə də minlərlə tələbəni xaricə yola salmışsınız, bir o qədər də yəqin ki, qarşılamışsınız, onların artıq Azərbaycanda kariyeralarının qurmağının da belə deyək də şahidi olmuşsunuz. Hansı hallarda valideynlər səhv edə bilər və o səhvləri etməsinlər? Yəni, bir peşəkar kimi hansı məqamlar var ki, bax, bir-bir onları sadalın ki, bizi izləyən valideynlər tutalım ki, bax, bunu da istəyirəm ki, valideynlər yəni, və bizi izləyən tamaşaçılar bilsinlər ki, biz kifayət qədər obyektivik və bizim sadəcə istədiyimiz odur ki, siz doğru seçim eləyə bilərsiniz. Yəni, heç getməyin Zenitə, heç getməyin, bilmirəm, təhsil saatına. Amma mütləq seçim edərkən Nahid bəyin dediklərinə bir qulaq verin ki, sizi həqiqətən də yarı yolda buraxmasın bəzi şirkətlər, bəzi insanlar. Çünki yenə də təkrarlayıram ki, mövsüm boyu bu qəbul imtihanı mövsümündə belə deyək, bəlli olmayan şirkətlər üzə çıxır, fərdi fəaliyyət göstərən insanlar üzə çıxır ki, onlar vəddlər verirlər, sizlərdən hansısa pulları alırlar, sonra da məlum olur ki, bu sadəcə belə deyək də dələduzluq imiş. Belə hallar... Bir-bir istəyərdim ki, siz bizim valideynlərimiz üçün, abituriyentlərimiz üçün bir üç bənd deyərdiniz ki, o üç bəndi biləndə onlar anlasınlar ki, səhv eləyirlər, yoxsa düz eləyirlər. Çox düz vurğuluyursunuz ki, son zamanlar belə hallar artıb. Kütləvidir. Mən deyim ki, sizə, mən sosial şəbəkələrdən aktiv istifadəçiyəm və açığı sizə deyim ki, təhsil saati ilə bağlı da bizə kifayət qədər yazırlar, suallar verirlər, valideynlər, abituriyentlər. Mən də görürəm ki, axır vaxtlar ancaq hansısa xaricdə təhsil. Baxırsan ki, heç tanınmır, heç bilmirsən. Bax, bir-bir bunları deyin ki, valideynlər nə isməlidirlər. Araşdırma eləmədilər. Azərbaycan kiçik ölkədir. Yəni, burada araşdırma eləmək çox da çətin bir məsələ deyil. Bir araşdırsınlar ki, bu şirkətin əvvəli olubmu, nə qədər müddətdir fəaliyyət göstərir. Fəaliyyət göstərir. Bəli.
lisensiya tələb etməlidirlərmi şirkətdən? Müqavilə mi tələb etməlidirlər? Bu sahə xidmət sahəsi olduğuna görə lisensiya tələb olunmadan fəaliyyət göstərilə bilər, amma dövlət qeydiyyatı mütləq tələb olunmalıdır. Bəli, daha sonra nə tələb etməlidirlər şirkətdən? Ən azından bir araşdırmalıdırlar, baxmalıdırlar ki, bu şirkət neçə ildir fəaliyyət göstərir. Məsəl üçün, biz artıq hər kəsə bəllidir ki, yəni istənilən sosial şəbəkələrdə araşdırsalar görərlər ki, biz neçə illərdir, 13 il az müddət deyil, fəaliyyət göstəririk. Belə deyil, siz artıq ikinci kurs tələbəsisiniz, belə baxanda, təhsillə baxsaq, 11 il məktəbi bitirmişsiniz, 2 ildə artıq. Onu deyim ki, sizə 13 ili tamamlamışıq, artıq 14-cü ilə keçirik ki, biz fəaliyyət göstəririk. Yəni, biz Azərbaycan fəaliyyətə başlayanda 1-ci sinifə, 2-ci sinifə gedən şagirdlər artıq bizim tələbələrimizdir, universitetdə ali təhsil alırlar. Yəni, bizə müraciət edib, bizə deyənlər var ki, neçə illərdir sizi izləyirdik, səhifənizi Instagramdan izləyirdik, 4 ildir, 3 ildir izləyirdik və son anda gəlib ali təhsil almaq üçün sizə müraciət edib tələbə olaq. Belə deyək, hal-hazırda, bax, dediniz ki, xaricdə təhsil almaq istəyən tələbələrə nə demək istəyərdiniz? Bax, neynəsinlər? Sənədləri Mədinə xanım bizə bir-bir izah elədi. Diplomun təsdiq olunmasını izah elədiniz. Amma bir məsələ var ki, bir motivasiya olmalıdır, bir nəsə elə bir söz olmalıdır, elə bir təkan olmalıdır ki, çünki təbiidir ki, 16-17 yaşında bir gəncəcik qızdır, gənc bir oğlandır, bunlar... Necə özlərini toparlasınlar, özlərində güc tapsınlar? Xaricdə təhsil almaq, mən deyərdim ki, bəlkə hər tələbənin arzusudur. Amma addım atmağa çəkinirlər, qorxurlar. Yəni, qorxmasınlar, müraciət eləsinlər bizə. Onların sənədləri bizə təqdim olunduğu gündən, ta ki, universitetdə təhsil həyatına başlayana qədər biz onların yanında oluruq. Onların orada qarşılanmasıdır, yerləşdirilməsidir, yeri gəldikdə nəyəsə bir kömək ehtiyac olanda belə biz onların daima yanlarında oluruz. Ona görə qorxmasınlar, xarici təhsil almaqdan heç də çəkinməsinlər, müraciət etsinlər biz onlara bütün yardımları, bütün əlimizdən gələn köməklikləri, yəni bu illər ərzində qazandığımız təcrübəni onlara biz sərf etməyə hazırıq. Və mən istəyərdim ki, Mədinə xanım, bu an, bu dəqiqə bizi izləyən gənclərimiz var, xanımlarımız var, cavan oğlanlarımız var, tələbə olmaq istəyirlər. Onlar üçün bir qısaca məlumat verəsiniz ki, hal-hazırda hansı universitetlərə, hansı ölkələrə qəbul var və bir seçimlərini etsinlər. Buyurun. Təbii ki, ilk öncə Türkiyəni qeyd edə bilərəm. Rusiyada bir çox universitetlər vardır ki, Türkiyədə bir çox universitetlərimiz vardır ki, hal-hazırda qeydiyyat vaxtı davam edir. Təbii ki, yəni də sizin də qeyd etdiyiniz kimi yerlərin hər biri limitli şəkildədir. Çünki qeydiyyat müddətləri də bir çoxunda artıq bitmək üzrədir, bir çoxunda isə verilən müddət ərzində artıq müraciət olunmalıdır. Bundan əlavə Avropanda, məsəl üçün, Polşayda müraciət olunur bizdə universitetlərə. Türkiyədə daha çox İstanbulda, Ankarada, məsəl üçün Antalyada bir çox universitetlər vardır ki, tələbələrimizin seçimləri olur. Qeyd etdiyim kimi, daha çox tələbələrin seçimləri Osman Qazi Üniversitesidir ki, Eskişəhirdə. Mən də çox eşidirəm o universitetin adı. Bəli, ora çox istəyir uşaqlar. Müraciət edən tələbələrində bir çoxlarının hansı ki, yoldaşları, ətrafları, dostları daha çox o universitetə üz tutur. Çünki qeyd olunduğu kimi tələbə şəhərci adlanılır. Eskişehir gözəl bir şəhərdir. Ondan əlavə Akif Üniversitesi vardır, İstanbul Kent Üniversitesi vardır, sonra İstanbul Dövlət Üniversitesi vardır, Antalya'da bir çox universitetlər vardır. Kırşehir Ahı Evran Üniversitesi vardır ki, çox gözəl ki, say-say bitməz. Bu da onu göstərir ki, Zenit Xaricdə Təhsil Mərkəzinin imkanları böyükdür, əlaqələri böyükdür. Dünyanın aparıcı universitetləri ilə sıx əməkdaşlıq edirlər. Ən çox əməkdaşlıq etdiyi universitetlər də bizim canımız, qanımız bir olan Türkiyədəki universitetlərdir ki, övladlarımızı rahatlıqla göndərə bilərik. Çünki
bayaqları bir rəqəm söylədilər. Dedilər ki, 10 il bundan əvvəl universitetlərin birində 50 Azərbaycanlı tələbə təhsil alırdısa, hal-hazırda həmin o Türk universitetində 5000-dən artıq Azərbaycanlı tələbə təhsil alır. Təbii ki, bu bizim xalqın uğurudur, bu bizim gəncliyimizin uğurudur və sonda Azərbaycanın uğurudur. Uğur əldə etmək üçün isə mütləq şəkildə təhsil saatını izləmək lazımdır. Görüşərik.